Yeni Yasamalda sizə çox gözəl proyektlə gəlmişəm. Gördüyünüz mənzil 4-cü mərtəbədə yerləşir. Tam əşyalı və tam təmirlidir. Gözəl, lüks təmir olunub. Özünüz də bu videodan zövq alacaqsınız. Keçək digər otaqlarla və ətraflı mənzilimizlə tanış olaq. Mənzilimizin giriş hissəsidir. Girişdən sağ tərəfdə divar daxili bu formada geniş dolab hissəsi var və solda belə bir gözəl güzgümüz yerləşdirilib, dekorativ. Bu formada qeyd edim ki, evin hər bir otağı istifoldur, dekorasiya hamısı istifadə olunub. Bura evimizin ümumi sanuzel otağıdır. Evimiz 127 kvadratdır. Yeni tikili binadadır. 16 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Hər bir əşya, gördüyünüz hər bir əşya qiymətə daxildir, evdə qalacaq. Bura evimizin qonaq otağıdır. Hələ giriş hissəsini də burada çəkmişdim. Buranı hər biriniz görmüsünüz. Ən sonda mətbəx hissəsini çəkəcəm. Bura isə evimizin digər iki yataq otağıdır. Evimiz 3 otaqlı və tam təmirlidir. Bütün əşyalar da qalır. Birbaşa eyvana çıxış var bu otaqdan və burada bizim ikinci yataq otağımızdır. Bu otağa girəndə özünüzü Barbie-nin evində hiss edirsiniz. Çox gözəl zövqlə dizayn olunub. Buradan da birbaşa eyvana çıxış var. Evimizin mətbəx hissəsidir. Mətbəxdən də birbaşa eyvana çıxışı var. Evimiz ümumi olaraq 3 otaqlı, 127 kvadrat, 16 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir və gördüyünüz kimi tam təmirli, tam əşyalıdır. Ödəniş isə iki formada ola bilər. Nağd ödəniş də deyə bilərsiniz və yaxud da ki, yəni 75%-ni ödəyib digər hissəsini də kreditlə aylıq da ödəniş edə bilərsiniz. İndi isə keçək evin qiyməti ilə tanış olaq. Evimizin start qiyməti 423 min manatdır. Siz bu qiymətin 320 min ödəyib yerdə qalan 103 min manatı 7 ilə 1600 manatdan ödəyə bilərsiniz. Ətraflı məlumat üçün bizimlə əlaqə saxlamağınız kifayətdir.